İyunun 9-da Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahiq Mirzayevin özünü xidməti silahı ilə öldürməsi faktı ilə bağlı Cinayət məcəlləsinin 125-ci, yəni özünü intihar həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb. Bu barədə Baş prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Məlumatda bildirilir ki, cinayət işi üzrə istintaq Baş prokurorluğun istintaq idarəsində aparılır. Hazırda iş üzrə istintaq davam edir. Xatırladaq ki, ötən gün saat 11:00-radələrində Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi polis polkovnik leytenantı Rahib Mirzəyev israrət otağında özünə xidməti silahı ilə ürək nahiyəsindən bir dəfə atəş açmaqla intihar edib.